Türkiyə-Azərbaycan münasibətləri və əməkdaşlıq əlaqələri bugün hər iki ölkənin təhlükəsizliyi və inkişafı üçün əhəmiyyətli rol oynayır. Bu əlaqələr regional proseslərə təsiri baxımından da vacib amildir. 44 günlük müharibə zamanı rəsmi Ankaranın prinsipial və qəti mövqeyi Bakının gücünə güc qatır, baş verənlərə müdaxilə etməkdə maraqlı olan qüvvələrə Azərbaycanın meydanda tək olmadığı mesajını verirdi. Məhz bu mövqe Azərbaycanın ədalətli qələbəsini şərtləndirən amillərdən birinə çevrildi. İkinci Qarabağ savaşı bizim müştərək, ortaq, şanlı tariximizdir. 30 illik işğala son qoyduq. Və savaşın ilk günündə Sayın Cumhurbaşqanı, qardaşım Rəcəb Tayyip Erdoğan'ın Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır deməsi bir çoxları üçün ciddi mesaj oldu. Və savaşın son dəqiqəsinə qədər, Şuşa şəhərinə bayrağımız ucalana qədər Türkiyə bizim arxamızdaydı, bizə arxa idi, dayaq idi və Azərbaycan xalqı heç vaxt bu qardaşlığı unutmayacaq. Bugün post-müharibə dövründə də Türkiyə yeni reallıqların qəbul edilməsində, bölgədə qalıcı sülhün möhkəmlənməsində də mühüm rola sahibdir. 2021-ci ilin 15 iyununda Azərbaycanın mədəniyyət və qələbə paytaxtında Şuşada iki qardaş ölkə arasında imzalanan Şuşa bəyannaməsi onsuz da strateji müttəfiqliyi səviyyəsində olan Türkiyə-Azərbaycan münasibətlərini həm də rəsmi şəkildə bu məzmunda təsdiqləmiş oldu. Keçən il bizim qədim və tarixi şəhərimizdə, Şuşa şəhərində Türkiyə-Azərbaycan arasında birgə bəyannamənin imzalanması bizim ilişkilərimizi müttəfiqlik səviyyəsinə qaldırdı. Biz həm dostuq, həm qardaşıq, həm artıq rəsmən müttəfiqik. Və bu siyasət bizə atalarımızdan qalan mirasdır. Atalarımızın vəsiyyətidir və biz bu vəsiyyətə sadiqik. İqtisadi əlaqələrdə də son illərdə artan dinamika müşahidə olunur. Azərbaycanda 4000 ədək Türkiyə şirkəti fəaliyyət göstərir. Azərbaycan Türkiyə iqtisadiyyatına 19 milyard, Türkiyə isə Azərbaycan iqtisadiyyatına 13 milyard dollar sərmayə qoyub. Bu vaxta qədər Türkiyə şirkətləri Azərbaycanda 300-dən çox layihədə 16 milyard dollar həcmində iş görüblər. Nəzərə alsaq ki, düşmənin Hiroşimaya çevirdiyi Qarabağın bərpasında da Türkiyə şirkətləri fəal rol oynayır, onda iqtisadi əlaqələr və investisiya göstəricilərində də əhəmiyyətli artımın olacağı aydın məsələdir. Ötən həftə sonu Rize-Artvin hava limanının açılışına Türkiyə prezidentinin Azərbaycan liderini dəvət etməsi də iki ölkənin münasibətlərinin növbəti təzahürüdür. Hüsam Mətləb, ASTV Xəbər.